Göl-göl rayonu ərazisində fəaliyyət göstərən meteoroloji Doppler radiolokatorundan izlənilən atmosfer proseslərinə əsasən 24 iyun saat 14:30 radələrində 250 kilometrlik radiuslu ərazidə yerləşən rayonlarda əsasən yağmursuz, dəyişkən buludlu, lakin Daşkəsən, Gədəbəy, Kəlbəcər, Gəncə, Samux, Tovuz rayonlarının bəzi yerlərində və ətraf ərazilərdə lokal xarakterli arabir yağıntılı hava şəraiti qeydə alınır. Radar məlumatlarına əsasən, qərb ərazilərində zəif cənub-şərq küləyi izlənilir. Radarın proqnostik məhsullarına əsasən, yaxın 2 saat ərzində Göl-göl rayonunda fəaliyyət göstərən radardan 250 kilometrlik məsafədəki rayonlarda dəyişkən buludlu, əsasən yağmursuz hava şəraitinin davam edəcəyi, lakin Gəncə Daşkəsən, Qazax Tovuz, Şərqi Zəngəzur və Qarabağ iqtisadi rayonlarının bəzi yerlərində və ətraf ərazilərində arabir lokal xarakterli yağıntılı hava şəraiti proqnozlaşdırılır. Bəzi yerlərdə yağıntıların intensivləşəcəyi, şimşək çaxacağı, dolu düşəcəyi, çaylarda sululuğun artacağı ehtimal olunur.